Salam əziz izləyicilərim. Sizə Zabrağın tam mərkəzində marşrutla arası 20-25 addım olan 3 sot torpağın içində yerləşən babı teleseriallardakı kimi babı gözəl tikilmiş villa ailəsi tanış edirəm. Əzizlərim, ev çox gözəl evdir. 3 sot torpağın içində yerləşir. Bu evi tikən əzizlərim o qədər səliqə ilə tikib ki, həqiqətən evdən mənim özümü də çox xoşum gəldi. Yəni burada bir dənə belə nətə deyim, bir pintiş görülmüş ki, deyəm ki, hə, bunu məsəl üçün pis edib. Düzdür, qiyməti də yaxşıdır. Ümumi 4 otaqdan ibarətdir. Bak gördüyünüz kimi görün, nə qəşəng səliqəli idi. Bura mətbəx. Mətbəxdən bu qapını verəcək onlara. Mətbəxdən həyətə, balkonun altına xod var. Qapları indi qoyurlar əzlər mələ. Tutanı çıxartmışam çölə. Bura zal. Qonaq otaq. Yəni bu qapları hamısı bir blok eləyəcək usta. Hələ tam hazır var, mən belə tələsdim. Tez sattım ki, öbür materiallardan. Tez gəldim ki, bu birinci mən çəkim. Bak görsün bu qapı cığırlandır, amma o qısma hələ tam bir blok qalır. Bu oşaq otaqdır. Bu cığırlar benden çok yaxşı. Bu cığırlayanlar hala təzi bir de işlenecek. Bu da yaxşı var. Ulaşa ulaşa sonra. Bu sandığı. Bu da aile otağı. Əziz izleyicilerim, ümumi 4 otaqdan ibarətdir. 120 kvadrat metrdir. Qiyməti 82000 manatdır. 3 sotun içində tam birinci zavratda, zavratın düz orta göbeğinde. Her kim alsa Allah xeyrini versin.